Vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Bakıda tanınmış həkim ginekoloq intihar edib. Belə ki, iyunun 27-sində saat 17 radələrində 1984-cü il təvəllüdlü Xalidə Kəngəli paytaxtın Yasamal rayonu ərazisində yerləşən binanın 10-cu mərtəbəsindən özünü atmışdı. 38 yaşlı ginekoloq Xalidə Kəngəli yaşadığı mənzilin eyvanından özünü ataraq ilk öncə plastik qoruyucu, sonra isə Hyundai markalı avtomobilin üzərinə düşmüşdü. Dəhşətli hadisə ilə bağlı Yasamal rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci, yəni özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanmışdı.